Bax, bu əlləridir. Görürsüz? Bu, ayaqlarıdır. Barmaqları. Hər şey yaxşıdır. Narahat olmağa dəyməz. Ürək döyüncüsü də qaydasındadır. Övladınız tam sağlamdır. Xəstəxanada olduğunu mənə niyə deməmisən, qızım? Narahat olmağını istəmədim, ana. Hər halda mənə deməliydin. Çox danlama, bacı. Gördüyün kimi vəziyyəti yaxşıdır. Əgər vəziyyət ağır olsaydı, mən özüm sənə xəbər verərdim. Hə, düz deyirsən. Hə, de görüm nəvəm necədir? Yaxşıdır. Səhər həkimi yoxladı. Dedi ki, tam sağlam uşaqdır. Yaxşıdır, hərəkətlidir. Hətta mənə elə gəldi ki, kompüterin ekranından bizə baxır. Əlişir də gördü? Hə, gördü. Görüb donub qaldı anacan. Hə, indi ümid eləyirəm ki, Əlişir sevinəcək. Çox şükür. Əlbəttə sevinir, bacı. Kim olsa sevinər. Oğul atası olacaq. Necə sevinməsin? Tək elə olsun. Qızım, burada hələ nə qədər qalacaqsan? Bunu dəqiq bilmirəm. Deyirlər, 2-3 gündə qalmalıyam. Nə bilim. Bəlkə də sabah çıxaracaqlar. Qulaq as mənə. Fürsətdən istifadə elə, Əlişirlə barış. Mən də, atan da istəyirik ki, Əlişirlə barışasan, qızım. İstəyirəm nəvəmi birlikdə böyüdəsiz. Qızım, məni başa düşdün? Bilmirəm, anacan. Heç nə deyə bilmərəm. Sən mən dediyim elə. Görəcəksən, hər şey yaxşı olacaq. Yaxşı, oldu. Mən çalışaram. Gəlmək olar? Gəl, oğlum. Hə, bala, ata olmaq necə bir hisdir? Yəqin hələ doğulmamış artıq hiss eləyirsən. Hə, dünən gecə məni çox həyəcanlandırdı. Hələ bu harasıdır? Qoy hələ bir doğulsun. Yanına bir addım belə ata bilməyəcəksən. Hə, elə görünür. Amma sizi bir yerdə görəndə o qədər sevindim ki. Hə, mən də görəndə ki, Əlişir özü qayğısına qalır, çox sevindim. Artıq evimə rahat qayıda bilərəm. Hə, oğlum, sən gəlinin yanında qalacaqsan? Hə, ana, burada, yanında olacam. Narahat olma. Yaxşı, Mərifət, biz gedək. Hə, qızım, özünə fikir ver. Yaxşı. Sağlıqla qalın. Sağ-salamat gedin, anacan. Yaxşı, qızım, özünü qoru. Əgər nəsə lazım olsa, xəbər edirsən. Yaxşı oldu. Narahat olmayın. Əlişir burada, yanımdadır. Gedək sizi yola salım. Yox, gəlmə, lazım deyil, oğlum. Sən elə gəlinə göz qulaq ol, o bəsdir. Yaxşı, salamat qalın. Sağ salamat gedin. Gəl, Mərifət, gəl gedin. Yaxşı. Gəlini qoru. Yaxşı, bala. Yaxşı. Yaxşı yol, anacan. Yaxşı, sağ ol. Yaxşı yol. Çox sağ ol, oğlum. Dəyməz.